İkinci Dünya Müharibəsi iştirakçısı 96 yaşlı Lidiya Rüstəmova Quba rayonunun Digah kəndində yaşayır. Əslən Belarusun Vitebsk vilayətindən olan Lidiya Rüstəmova müharibə illərində tibb başçısı kimi fəaliyyət göstərib. Elə həmin vaxtda gələcək həyat yoldaşı Qubalı Səfixan Rüstəmovla tanış olub. Lidiya Rüstəmova tibbi heyətin tərkibində Belarus cəbhəsindən Berlinədək döyüş yolu keçib. Müharibədə göstərdiyi şücaətə görə dəfələrlə orden və medallarla mükafatlandırılıb. Səfixan Rüstəmovla ailə həyatı quran Lidiya müharibədən sonra Qubaya köçüb. Onların 6 övladı dünyaya gəlib. Müharibənin bütün ağrı acısını yaşamış Lidiya Rüstəmova 30 nəvə, 10 nəticə və 15 kötükçə sahibidir. Faşizm üzərində qələbənin 75 illiyi münasibəti ilə mayın 9-da Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin aparat rəhbəri Ceyran Rəhmətullayeva Lidiya Rüstəmovanı evində ziyarət edib. Ölkə üzrə 15 veteran qadın vardır və biz ayın may ayının 7-sindən başlayaraq onları təbrik etmişik və bugün də regionlarımızda yeganə veteran qadın olan Lidiya xanımın evindəyik Quba rayonunda və biz onu təbrik edirik, ürəkdən ona can sağlığı arzulayırıq və bildirmək istəyirik ki, Azərbaycan dövləti hər zaman vətəni uğrunda canından keçən insanlara, veteranlara, şəhidlərə çox böyük diqqət və qayğı ilə yanaşır və xüsusilə də bax, məhz bu karantin günlərində də yaşı 65-dən yuxarı olan veteranlarımız, yaşlı insanlar, ahıllar hər zaman dövlətin qayğısında olub, diqqətində olub. Görüşdə Prezident İlham Əliyevin 2-ci Dünya Müharibəsinin ağır və çətin sınaqlarından keçmiş veteranların qayğılarına daim həssaslıqla yanaşdığı qeyd olunub. Sevda Cəfərova, İlxan Yusifli, Əfqan Poladlı, Azərtac, Quba.